Qəbələ Mədəniyyət Mərkəzində Mirzə Fətəli Axundovun Hekayəti Müsyo Jordan Həkimi Nəbatat və Dərviş Məstəli Şah Cadukuni Məşhur komediyası üzrə İsmail bəy Qutqaşınlı adına Qəbələ Xalq Teatrının aktyorlarının hazırladıkları tamaşaya ilkin baxış keçirir. Qəbələ Xalq Teatrının aktyorları tamaşada maraqlı səhnələr yaradıblar və inandırıcı rollar oynayıblar. Hörmətli izləyicilər, gördüyünüz kimi burada çox ibrətamiz bir məqam var. Belə ki, səhnədə 19-cu əsrin mühiti, 19-cu əsrin personajları, səhnədən aşağıda auditoriyada isə 21-ci əsrin mühiti və 21-ci əsrin real insanları. Mən istərdim ki, bax, bu tamaşada rol oynayan, obrazları yaradan insanlara elə bu sualla müraciət edeyim. Necə düşünürsünüz? 21-ci əsrin tamaşaçısını güldürmək, maraqlandırmaq sizin üçün o qədər də elə asan olmadı ki, yəni necə oldu bu? İlk öncə mən təşəkkür edirəm hər birinizə. Bizim bu hazırladığımız Mirzə Fətəli Axundovun Dərviş Məsəli Şah piyesi bu vaxtı ilə bir dəfə hazırlanmışdı bizim mərhum rejissorumuz Füzuli Sərkarov tərəfindən. Bəli, 2012-ci ildə və bu yeni bərpasıdır. Biz elə kollektivcəsində yenə onu bərpa elədik, hamılıqla, hamımızın əziyyəti oldu. İndi bu tamaşaçıların fikri olar, tamaşa necə alındı, onların rəyi fikri öz yerində. Ümumiyyətlə, bizim İsmail bəy Qutqaşınlı adına Xalq Teatrı fəaliyyət göstərir bizim Qəbələ Mədəniyyət Mərkəzində və çox repertuarımızda bir çox tamaşalarımız var. Yəni, onun da yəni ən əsas tamaşalarından biri də bəs bu idi ki, bugün sizli-bizli onları tamaşa etdik, biz oynadıq böyük həvəslə. 21-ci əsrdir, tamaşaçıları biraz açığı oyunla güldürmək biraz çətindir. 19-cu əsrdə yazılmış bir əsərdir, amma bu klassiklərin böyüklüyü nədədir və bugün də səslənən bir əsərdir. Çünki aramızda yenə minlərlə, on minlərlə xurafatçılar var və bugün o cadüya inanan o qədər insanlarımız var və bugün baxırlar, görürlər ki, doğrudan da iki əsr gedibdir, amma yenə də aramızda var. Yəni ki, baxıb müəyyən öyütlər götürürlər. Təxminən böyüklü-kiçikli 25-ə yaxın uşaq tamaşaları ilə birgə bizim Qəbələ Mədəniyyət Mərkəzinin İsmail bəy Qutqaşınlı adına Xalq Teatrının repertuarında tamaşalarımız var. Mən də ilk öncə 2012-ci ildə yoldaşlarımız dediyi kimi bu tamaşada bir dəfə rol almışam, o vaxtı nisbətən cavan idim, Şahbat bəy oynamışam. İndi bizim gözəl aktyorumuz artıq təqaüddədir, Abbas Sofqiyasəddin müəllim, onu əvəz eləmişəm. Hatun Xanağanı oynadım. Bütün aktyor heyətinə yeni-yeni tamaşalar, tamaşaçılarımıza yeni-yeni tamaşalar və özümüzə də güclü tamaşaçı alqışı arzulayıram. Çox sağ olun, hər kəsə uğurlar. Şəhrabanu xanım obrazı repertuarımda ən çox sevdiyim obrazlardan biridir. Həm xanım xatınlığı ilə, həm də biraz cahilliyi ilə çalışdım ki, bu obrazı tamaşaçılara olduğu kimi təqdim edəm. O artıq tamaşaçıların rəyidir. Çox sevindirici haldır ki, belə gözəl bir kollektivimiz var, gözəl rəhbərliyimiz var. Hər kəsə yüksək uğurlar arzu edirəm. Hətta bu kollektivdə olduğumuz gündən həqiqətən məmnunum, xoşbəxtiyik ki, belə kollektivimiz var və Qəbələ Xalq Teatrının gələcəyi var deyə fikirləşirik. Qaldı ki, sizin sualınıza biz çalışmışıq ki, hər zaman tamaşalarımızda Qəbələ xalqını, ümumiyyətlə tamaşaçı qismində burada əyləşən hər bir kəsin üzündə Qəbələ cəmaatını. Bəli, yəni hər bir kəsin üzündə təbəssüm yarada bilək.
Eğer yarada bilirsen ne hoşbaxtlı. 2016-cı ildən də bu teatrın kollektivi ilə birlikdə çalışıram. İstər müdürümüz, istər bizim texnik işçilərimiz, istər aktyor yoldaşlarımız, hamısı ilə bir ailə kimi biz burada iç-içəyik və çoxlu tamaşalar oynamışıq. Bir neçə baş rollarda da oynamışam. Təbii ki, rejissorlarımızın təkidi ilə mən də o istedadı gördüklərinə görə bir daha təşəkkür edirəm. 2022-ci ili Cənab Prezident Şuşa ili elan etdiyi üçün Qəbələ Mədəniyyət Mərkəzi və onun kollektivi, Xalq Teatrın kollektivində bir yerdə biz qərara gəldik ki, Mirzə Fətəli Axundovun Müsyü Jordan və Dərviş Məstəli Şah əsərini yenidən səhniyə gətirək və bu tamaşa ilə Qəbələ xalqını bir daha sevindirək. Bir tamaşaçı kimi güldünüz yoxsa düşündünüz daha çox? Mirzə Fətəli Axundovun bu əsəri ki var, bu hər tərəfə toxunub. Birinci xalq təbabətinə toxunub. Orada məsələn gicitqanın, bağa yarpağının, əvvəliyin dərman bitkisi olduğunu bildirib. Bugün bizim üçün xoş oldu. Mən bütün aktyorlara, aktrisalara uğurla razılayıram. Çox sağ olsunlar, var olsunlar. Tamaşada əsas razı salan cəhətlərdən biri də orada onların mükəmməl oyunu. Çox gözəl oynadı. Mən o aktyor heyətinə, tamaşaçılara, yəni ki, mən tamaşaçılara müraciət edirəm ki, buradan gəlsin. Aktyor heyəti o vaxt həvəsli olur ki, tamaşaçı çox olanda. Çox xoşuma gəldi. Axundovun əsas məqsədi bu olmuşdu ki, bu tamaşada 1848-ci ildə olan, o Fransada olan inqilabı ortaya gətirdin. Və onu bütün xalqlara bildirsin və əsas da Azərbaycan xalqına. Və onun üçün o bu cadu ortaya daha şey qoydu ki, Paris partladıldı. Bunun bizim cəmaata başqa yolunu çatırmaq çox çətindir deyə bu cadunun ortaya daha çox qabartdı da Axundov. Mömin xanım kimi xurafata inanan insanlara nə tövsiyə edərdiniz və bu tamaşada sizi daha çox hansı personaj cəlb elədi? Düzdür, tamaşada bütün personajlar daha çox xoşumuza gəldi, xoşuma gəldi. Amma düzdür, indiki zaman deyirlər, məndən qabaqdan müsahibə verənlər dedilər, indiki zamanda mövbata inanmırlar. Yəni, cahilliyə var, indi də cadugərə də gedən var. Nə bilim, hələ o timsalda insanlar hələ də var, hələ də yaşayırlar. Ancaq, yəni, din də buna qarşıdır. Ki, elə bir şey yoxdur həyatda. O var, amma insanlar gələk o yolda getməsinlər. Qəbələ Xalq Teatrının aktyorlarının hazırladıqları bu tamaşa geniş tamaşaçı auditoriyasına bu yaxınlarda təqdim olunacaq.